Bizə çörək gətirmişsiniz. Hər gün siz bizə səhər yeməyində quru çörək verirsiniz. Təptəzə çörəklər gətirirlər kamaslanmasından. Təptəzə. Hər gün yeməyə quru çörək yeyirik. Boğazımız ağrıyır yeməkdən. Boğazımız yanır, boğazımız qıcırlanır. Nə qədər olar? Mən sadəcə uşaq evinə gəlsəm, siz mənə evdə bulaşsınız, döyəsiniz. Onun üçün mən sizə qalmaq istəmirəm. Haqqımı tələb edirəm mən. Başqa uşaq evi istəyirsən? Bəli, mən orada qalmaq istəmirəm. Uşaq sahibsiz deyil. Mən düşünməsəm, axım gedəcəm ona, mənə döyəcəyirəm. Mən uşaqlar deyəcəyirəm, çıxqımı, mənə döyəcəyirəm. Ay, sizi zalimlar, bunu bilin. Bu uşaqlar evində işləyən bəzi məxluqlar. Mən bir çox uşaqlar evində olmuşam. Artıq bununla neçə belə bir hadisələrdir ki, uşaqlar evində belə bir şeylər baş verir. Və Allah bu körpələrin ağını yerdə qoymur. Tez bir zamanda aşikara çıxardır belə şeyləri. Ölkənin hər yeri kameradır. Mən ölkənin vəzifəli şəxslərindən xahiş eləmək istəyirəm ki, körpələr evinə elə bir kamera qoyulsun ki, özləri yandırıb söndürə bilməsin, birbaşa dövlət nəzarət eləsin. Mən bir çox uşaqlar evində olmuşam, körpələr evində olmuşam, bir çox uşaqlar evində də dalaşmışam. Deyib ki, ərzağı qoy, get uşaqlar narahat olur. Demişəm, xeyr, niyə narahat olur ki? Otuzdurmuşam uşaqlar, yiyiblər ondan sonra durmuşam. Mən uşaqlar evinə ət aparmamışam. Çünki orada işləyən bəzi məxluqlar ondan uşaqlara vermir. Bax, bu uşağın dediyi kimi, isti çörək gəlir, quru çörək verirlər. Sizin heç mi Allahdan qorxunuz yoxdur? Bunu bilin, yaşatdığınızı yaşamadan bu dünyadan gedməyəcəksiniz. Və o günahsız körpələr bu dünyada da, o dünyada da iki əli yaxanızda olacaq. Gör, bax, uşağın bir nəfasını. Mən bir insanlar, bir müsəlman olaraq utandım. And olsun Allahın təkbirinə ki, mən utandım. Və saat 6-dir səhər-səhəri, mən bu videonu gördüm, dik atlanmışam, köynəyimi geyinib oturub bu videonu çəkdim. Çünki o uşaqlar bizim gələcəyimiz, Azərbaycanın əsgəridir o uşaq. Uşaq düşdüyüz, vicdansız, insanlıqdan uzaq insan ki, sən o uşağa vəziyyəti verirsin. Allah sizin bəlavızı verəcək, səbirli olun.